burada beynəlxalq iqtisadi münasibətlər sistemində kifayət qədər gərginlik, ciddi gərginlik yaşanır və maraqlıdır, ümumiyyətlə, Azərbaycan iqtisadiyyatına təsir edən bu gərginliyin qarşısını almaq üçün Azərbaycan Mərkəzi Bankı hansı addımlar atır, hansı real təklifləri nəzərdən keçirir? Buyurun. İlk növbədə milli iqtisadiyyatımız haqqında bir neçə kəlmə demək istəyirəm. Siz bilirsiniz ki, artıq 9 ayın yekunları arxadadır və cənab prezidentin başçılığı ilə Nazirlər Komitetinin geniş toplantısında ölkədə ümumi iqtisadi, sosial iqtisadi vəziyyətə qiymət verilmişdir və mən qeyd etmək istəyirəm ki, bütünlükdə beynəlxalq böhranın başladığı 2008-ci ildən başlayaraq, o cümlədən cari 2015-ci ildə Azərbaycanda iqtisadi artım davam edir. Azərbaycan bütünlükdə sabit büdcə sisteminə malikdir. Bütünlükdə açılan iş yerləri, bağlanan iş yerlərindən daha çoxdur. Çox aşağı inflyasiya bizim iqtisadiyyatın bu günləri xarakterizə edən, bizim makro iqtisadiyyatı xarakterizə edən başlıca göstəricilər və meyarlardır. Lakin mənim dəfələrlə təkrar etdiyim kimi, müstəqillik dövründə, Azərbaycan dünya açıldığı bir zamanda Azərbaycan qlobal iqtisadiyyatda olduqca yüksək səviyyədə inteqrasiya olunmuşdur. Biz qlobal iqtisadiyyatın bir hissəsiyik və bu qlobal iqtisadiyyatından gələn bütün mənfi və müsbət təsirləri özümüzdə ehtiva edirik, özümüzdə əks etdiririk. Buna görə də məhz 2008-ci ildən başlayaraq davam edən qlobal böhranın 2014-cü ildə daha mürəkkəb, daha bir ağır fazaya keçməsi milli iqtisadiyyata olduqca ciddi təsir göstərir. İlk növbədə bu təsir təbii ki, neftin qiymətinə əlaqədardır. Neftin milli iqtisadiyyatımızın strukturunda, bizim büdcə sistemində, ixrac potensialında, əldə etdiyimiz gəlirlərdə rolu o qədər böyükdür ki, bu hətta xüsusi biz buna bir xüsusi makroiqtisadi, mühüm makroiqtisadi amil kimi baxırıq. Əgər 2014-cü ildən başlayan proseslərə baxsaq, görərik ki, bütün amillər neftin ucuzlaşması istiqamətində bir növ elə bir sıraya düzülüblər. Bütünlükdə qlobal iqtisadiyyatda tələbin aşağı düşməsi və neftə, enerji daşıyıcılarına təklifin tələbi əhəmiyyətli üstələməsi faktoru. Bütünlükdə Amerika Birləşmiş Ştatlarında neft istehsalının çox qısa bir müddətdə 2 dəfən çox artması, bu da təbii ki, olduqca bir fenomenal hadisədir və slans inqilabı deyilir. Bütünlükdə o cümlədən İran üzərindən sanksiyaların götürülməsi, Amerika Birləşmiş Ştatlarında neftin ixracında 40 il davam edən energetika böhranından başlanmış embargonun bu yaxınlarda ləğv edilməsi, bütün bunlar digərlər buna deyirlər artıq o xam mal amilləri, yəni iqtisadi amillər. O cümlədən də monetar maliyyə amilləri bütünlükdə uzun fasilədən sonra Federal Rezerv Sistemasının uçot dərəcəsini qaldırmaq haqqında qəbul etdiyi qərar və dolların bahalaşmasına yönəlmiş bu trenddə bütünlükdə biz onun neftin qiymətlə əlaqəsini başa düşürük. Neftin qiymətinə yenə dediyim ki, bir sırada bütün monetar alimlər, amillər həm də ki iqtisadi amillər neftin qiymətini aşağı çəkir və biz şahid oluruq ki, təxminən keçən ilin iyunundan indiyə qədər neftin qiyməti beynəlxalq bazarlarda 3 dəfədən də çox aşağı düşür. Bu nə deməkdir Azərbaycan iqtisadiyyatı üçün? Azərbaycan iqtisadiyyatı üçün bizim gəlirlərimizin əhəmiyyətli azalması deməkdir. Əhəmiyyətli azalması deməkdir. Və bu azalma ölkənin tədiyyə balansına, onun gəlirlərinə əhəmiyyətli təsir göstərir və bizim xərclərimizin, xüsusilə də idxal üzrə xərclərimizin çox təəssüf ki, 9 ayın yekunları göstərir ki, idxalımız azalmır. Və bunun şəraitdə təbii ki, gəlirlər azalan bir şəraitdə biz öz ehtiyatlarımızdan xərcləməliyik. Və ehtiyatlardan xərcləmə isə ölkənin iqtisadi sabitliyi, dayanıqlığı, uzun müddətdə, orta uzun müddətdə yönəldilmiş sabitliyi üçün çox ciddi təhlükələr yaradır. Dilema bundan ibarətdir. Biz buna indi mi reaksiya veririk, sonra yaxud sonra artıq o qaçılmaz sərt amillərin
təsiri ilə artıq dərin bir böhran və mən deyərdim sebnos şəraitində cavab veririk. Və dilemma belədir və bizim o dilemma cavabımız artıq bu gün məlumdur. Elman bəy, eyni zamanda qlobal iqtisadi münasibətlər sistemində gərginləşməyə səbəb tərəfdaş dövlətlərin devalvasiyasının davam etməsidir. Məsələn, 2014-cü ilin əvvəlindən başlayaraq qeyd edək ki, məsələn, bu valyutaların tərəfdaş ölkələrdə milli valyutaların dəyərsizləşməsi 100% belə ötür. Yəni bu təsir edir. Bu da bir amildir, bu çox mühüm bir amildir. Təkcə neft tərəfdaş qonşu neft ölkələrini götürsək, İran tutaq ki, 3 ildə, son 3 ildə 120% devalvasiya uğrayıbdır. Əgər Qazaq tengesini götürsək 108%, Rus rubli isə 2 dəfədən də qiymətdən düşübdür. Bizimki isə bildiyiniz ki, bizim bir dəfə devalvasiyamız olub. Bu ölkələrin iqtisadiyyatı, biz onlarla ciddi ticarət əlaqələrimiz var. Onların milli iqtisadiyyatları bizim iqtisadiyyata qarşı, bizim qeyri-neft iqtisadiyyatına qarşı çox ciddi rəqabət üstünlükləri əldə edə bilərlər və bu da olduqca ciddi faktordur. Və digər bir məsələ, yəni cari ilin fevralında manatın devalvasiyası oldu və valyuta bazarı, eləcə də manatın məzənnəsi neftin 50-55 dollar qiymətinə əsasən müəyyənləşdirildi. Amma artıq qiymətlər dəyişib, bax bu istiqamətdə gələcək addımlar necə olacaq? Yeni qiymətlərə uyğunlaşma prosesi. Bildiyiniz kimi fevral ayında doğrunda biz manatın ilk dəfə uzun tarixi fasilədən sonra devalvasiyasını həyata keçirdik və onun səbəblərini mən dedim. Neftin qiyməti əhəmiyyətli olaraq təxminən 2 dəfəyə qədər o vaxt qiymətdən düşmüşdür və bazarı xarici ticarət balansımızı, ödəmə balansımızı bu qiymətlərə uyğunlaşdırmağa çalışdıq. Və doğrudan da az çox buna nail olduq. Artıq bazar, valyuta bazarı, əmtəə bazarları, büdcə sisteması, bank sisteması bu qiymətlərə, bu manatın yeni məzənnəsinə adaptasiya olundu. Düz ilk aylar şok baş verdi, dollarlaşma getdi. Artıq amma biz may-iyun aylarında, aprel-may-iyun aylarında müəyyən qədər də bazardan artıq valyuta almağa başladıq. Ən azı valyuta satmırdıq, yəni valyuta satmırdıq. Lakin qeyd olundu ki, iyundan sonra artıq neftin əlavə qiymətinin aşağı düşməsi və hal-hazıra qədər iyuna 40%-dən çox qiymətdən düşməsi əlavə qonşu tərəfdaş ölkələrdə devalvasiya dalğaları yenidən bu məsələni kəskinləşdirdi və iqtisadi siyasət gündəminə qaytardı. Azərbaycan Mərkəzi Bankının yəni belə bir vəziyyətdə atdığı önəmli addımlardan biri də bu gün oldu. Mərkəzi Bankın İdarə Heyəti sədrinin İdarə Heyətinin qərarı ilə üzən məzənnə rejiminə keçid baş tutdu. Yəni üzən məzənnə rejiminə keçid bizə nə verəcək? Əvvəlcə ümumiyyətlə bu rejimin prinsiplərini xahiş edirəm açıqlayardınız və bu rejim bizə nə verəcək? Hansı, belə deyək də, davamlılıq baxımından nə kimi imkanlar yaradacaq? İlk növbədə mənim ictimaiyyətə, cəmiyyətə verdiyim mesajları qayıtmaq istəyirəm. Fevral devalvasiyasından sonra mən belə bir mühüm bir məsələni qeyd eləmişdim ki, bütövlükdə bu günlərsə manatın məzənnəsi daxili iqtisadiyyatdan çox xaricdə müəyyənləşir. Yəni neft amili, neft faktoru, müəyyən dərəcədə neft ölkələri öz valyutalarının kursunu neftin qiymətinə də bağlayırlar. Və bunu izləyirlər. Və mən o vaxtı tövsiyə etmişdim ki, əgər ekspertləri, biznesmenləri neftin qiymətini diqqətli izləsinlər. Əgər yeni devalvasiya təhlükəsini hiss eləmək istəyirlərsə, neftin qiymətini daim izləsinlər. Digər tərəfdən isə 2016-cı ilin büdcə layihəsi parlamentdə müzakirə olunanda mən tribunadan oradan Mərkəzi Bankın üzən rejimə keçən, üzən valyuta məzənnəsi rejim keçməsi məsələsini diqqətlə öyrəndiyini mesajını da vermişdim. Üzən məzənnə nədir? Üzən məzənnə fundamental olaraq bütövlükdə valyutada əmtəədir. Ona tələb var və onun təklifi var və fundamental olaraq bu əmtəədə bütün dünya bazarlarında, yəni liberal bazarlarda, valyuta bazarlarında tələb və təklifin, onun qiyməti tələb və təklif arasında formalaşır. Və bu üzən məzənnəyə keçid o deməkdir ki, Azərbaycan iqtisadiyyatında da bütövlükdə manatın məzənnəsi bu faktorların, yəni bazar prinsipləri ilə tələb və təklifin təsiri altında baş verəcəkdir. Lakin burada bir sıra çox xüsusi məqamları qeyd eləmək istəyirəm. Bu xüsusi bir əmtəədir və o elə bir əmtəədir ki, başqa əmtələrin də qiymətlərini o müəyyənləşdirir və burada bu
tələb və təklif faktorlarına həm qeyd olunduğu kimi çox mühüm beynəlxalq faktorlar, amillər, neftin qiyməti, tərəfdaş ölkələrimizdə valyuta kursların dinamikası, o cümlədən Azərbaycan iqtisadiyyatının özünün inkişaf indikatorları, iqtisadi artım, məşğulluq məsələləri, inflyasiya məsələləri çox ciddi təsir göstərir. Lakin dünyada xalis üzən məzənlər rejimində çalışan bazarlar olduqca azdır. Xüsusilə də inkişaf etmiş ölkələrdə, inkişaf etməkdə olan ölkələrdə, belə deyərlər, bizim kimi iqtisadiyyatda formalaşmaqda olan bazar iqtisadiyyatı olan ölkələrdə.